Salam, xəbərlərə baxırsınız, əvvəlcə anonslarla tanış olaq. Azərbaycanda 16 nəfər donuz qripinə yoluxub. Ümumdünya Səhiyyə Təşkilatı bu barədə məlumat yayıb. AXÇP fəallarının məhkəməsinə gedənlər yenə də həbs olundu. Bugün Müsəlman Şərqində ilk respublikanın qurucusunun doğum günüdür. Bugün yanvarın 31-i Azərbaycan Xalq Cümhuriyyətinin qurucularından biri Məhəmməd Əmin Rəsulzadənin 135-ci doğum günüdür. Bu günlə əlaqədar siyasi xadimlər və ictimaiyyət nümayəndələri Rəsulzadənin Novxanadakı heykəlini ziyarət ediblər. Bugün yanvarın 31-i Azərbaycan Xalq Cümhuriyyətinin qurucularından biri olan Məhəmməd Əmin Rəsulzadənin 135-ci doğum günüdür. Məhəmməd Əmin Rəsulzadə 1884-cü il yanvarın 31-də Bakının Novxanı kəndində tanınmış ruhani ailəsində doğulub. O, gənc yaşlarından siyasi proseslərə qoşulub və müxtəlif siyasi qurumların yaradılmasında iştirak edib. Məhəmməd Əmin Rəsulzadə Müsavat Partiyasının qurucularından olub. Çar İmperiyasının dağılması ilə 1918-ci ildə Şərqdə ilk Respublikanın Azərbaycan Xalq Cumhuriyyətinin yaradılmasında iştirak edib. 1920-ci il aprelin 28-də Bolşevik Rusiyası Azərbaycanı işğal edib. Rəsulzadə Azərbaycanın işğalını açıq etiraz edənlərdən olub. O həbs edilib, daha sonra Moskvaya aparılıb. Moskvadan isə gizlin mühacirətə gedib. Onun ailəsi repressiyaya məruz qalıb. Rəsulzadə mühacirətdə olsa da, ömrünün sonuna kimi müstəqil Azərbaycan uğrunda mübarizəni davam etdirib və 1956-cı ildə martın 6-sında Ankarada vəfat edib. Rəsulzadənin 135-ci doğum günü münasibəti ilə siyasət və ictimaiyyət nümayəndələri onun Novxanıdakı büstünü ziyarət ediblər. Dünən AXÇP üzvlərinin növbəti məhkəmə prosesində yenə də məhkəməyə gələnlərdən 7 nəfər saxlanılaraq Nəsimi rayon 22-ci polis bölməsinə aparılıb. Məhkəmədə AXÇP fəalı Babək Həsənov hakimləri deyib ki, polislərə bu məhkəməyə gələnləri həbs eləmək barədə göstəriş verilib. Onun sözlərinə görə yaxınları bu informasiyanı polislərin özlərindən eşidib. Dünən yanvarın 30-da AXÇP fəallarının məhkəməsi baş tutub. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Eldar İsmayılovun sədrliyi ilə keçirilən məhkəmə təqsirləndirilən Babək Həsənovun etirazı ilə başlayıb. Bildirilir ki, onların məhkəməsinə gələnləri, o cümlədən ailə üzvlərini məhkəmənin binası qarşısında polislər tutub aparıblar. Adamlara hətta məhkəməyə gəlməyə də imkan vermirlər. AXÇP funksionerlərinin məhkəmələrində iştirak etməyə gələn, lakin məhkəmənin qarşısında saxlanılan şəxslərin bir hissəsi sonradan buraxılsa da, ondan artıq adama inzibati qaydada həbs cəzası verilib. Onlar hazırda bu cəzanı çəkirlər. Yanvarın 30-da bu məhkəməyə gələnlərdən yenə də 7 nəfər həbs olunub. Nəsim rayon 22-ci polis bölməsinə aparılıblar. Onların arasında Babək Hüseynovun qardaşı Cavid Həsənli də olub. Bir neçə saat orada saxlandıqdan sonra 5 nəfər buraxılıb, 3 nəfər İsmail İsmayılov, Vüqar Novruzov və Nicat Pənahlıdan isə xəbər yoxdur. Azərbaycan əsilli türk iş adamı Mübariz Məsumov gəmilərindən birinə Azərbaycanın keçmiş prezidenti Əbülfəz Elçibəyin adını verəcək. Bu barədə o öz Facebook hesabında yazıb. Azərbaycan əsilli türk iş adamı Palmali Şirkətlər qrupunun başçısı Mübariz Məsimov öz tankerlərindən birinə Elçibəyin adını vermək niyyətindədir. Bu barədə o, özünün Facebook səhifəsində yazıb. Məsimov qeyd edib ki, 20-ci əsr Azərbaycanı 3 böyük lider bəxş edib. Bunlar Məmməd Əmin Rəsulzadə, Heydər Əliyev və Əbülfəz Elçibəydir. Daha sonra o, Elçibəy haqqında bu sözləri yazıb. Milli Azadlıq Hərəkatı məhz Elçibəyin liderliyi ilə Azərbaycanın qolundakı buxovları qırdı. Bugünə qədər digər post-sovet ölkələrində qalan Rus qoşunlarını ölkəmizdən çıxararaq həqiqi suverenliyimizə qovuşdurdu. Test islahatı keçirərək varlı balaları ilə yanaşı kasıbların da üzünə ali məktəbləri açıq etdi. Əbülfəz Elçibəy də unutmamağa və unutturmamağa qərar verdi ki, bu ilin aprel ayında gəmlərimizdən biri bu böyük şəxsiyyətin Əbülfəz Elçibəyin adını daşıyacaq deyə Məsimov öz Facebook səhifəsində qeyd edib.
Ermənistanın baş naziri Nikol Paşinyan son vaxtlar apardığı kadr islahatları və Azərbaycan prezidenti ilə intensiv qeyri-rəsmi görüşləri fonunda tez-tez səslənən sülh əvəzinə ərazilər tezisi ilə bağlı erməni cəmiyyətində və ekspert dairələrində yaranan narahatlığa münasibət bildirib. Ermənistanın baş naziri Nikol Paşinyan son vaxtlar tez-tez səslənən sülh əvəzinə ərazilər tezisi ilə bağlı erməni cəmiyyətində və ekspert dairələrdə yaranan narahatlığa münasibət bildirib. Jurnalistlərə açıqlamasında Paşinyan rəsmi Bakı ilə belə bir tezisin müzakirə edilmədiyini və onun rəhbərlik etdiyi hökumətin Dağlıq Qarabağ siyasətini əvvəlki hakimiyyətlərin yürütdüyü siyasətlə müqayisə edənlərin yanıldığını bildirib. Biz ümumiyyətlə sülh əvəzinə ərazilər formulunu müzakirə edə bilmirik. Dağlıq Qarabağ münaqişəsi bizim Nazirlər Kabineti əvvəllər heç bir hökumətin həyata keçirmədiyi siyasət aparır. Buna görə də hansısa paralellər aparmaq tamamilə yanlışdır, deyə Paşinyan vurğulayıb. ABŞ-da maraqlı hadisə olub, amma bu maraqlı hadisə ABŞ-da yaşayan ermənilərin etirazına və qorxusuna səbəb olub. Belə ki, naməlum şəxs erməni məktəblərinə türk bayraqları asıb. Naməlum şəxs ABŞ-da 2 erməni məktəbinə Türkiyə bayrağı asıb. Hadisə Los Angeles şəhərində baş verib. Bayraqları məktəbin darvazasından və balkonlarından asan naməlum şəxs maskalı olub. Times qəzetinin yazdığına görə bayraqlar Ferrahyan və Canoqa parkdakı Manukyan Dəmirçiyan məktəblərinin müxtəlif yerlərindən asılıb. Məktəblərə Türkiyə bayraqlarının asılması ermənilərin etirazına səbəb olub. Onlar bu hadisədən çox qorxduqlarını və uşaqlarının təhlükəsizliyindən narahat olduqlarını bildiriblər. Bayrağı asan şəxsin türk olduğu ehtimal edilir. Ümumdünya Səhiyyə Təşkilatı Azərbaycanda 16 nəfərin donuz qripinə yoluxmasına dair xəbər yayıb. Ümumdünya Səhiyyə Təşkilatı Azərbaycanda 16 nəfərin donuz qripinə yoluxmasına dair xəbər yayıb. Təşkilatın Xəstəliklərin Profilaktikası və Nəzarəti Mərkəzi və Avropa Bürosu aparılan laborator yoxlamalar nəticəsində Azərbaycanda 16 halda H1N1 virusuna yoluxma halının təsdiqini tapdığını bildirib. Məsələ ilə bağlı Səhiyyə Nazirliyi bildirib ki, Azərbaycanda donuz qripinə yoluxma qeydə alınmayıb. Qeyd edək ki, Ümumdünya Səhiyyə Təşkilatının Xəstəliklərin Profilaktikası və Nəzarəti Mərkəzi və Avropa Bürosu Azərbaycanda 2019-cu ilin yanvar ayının ilk 3 həftəsi ərzində laborator yoxlamalar zamanı 82 nümunədən 42-sində müsbət nəticə əldə edildiyi, 16 halda AH1N1 virusunun üzə çıxdığı barədə məlumat yayıb. Aşkarlanan virusların 5-i AH3, 22-si isə A virusudur. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.